Bu bilsiz, mən heç kimi heç kimdən ayırmaq istəmirəm. Sadəcə olaraq adamın bir şeyi var da, büdcə var. Büdcəsi var. Adamın büdcəsi var. Adam bilir ki, mən bunu ala bilərəm özümə. Siz Bilərəm və deyirsiniz mən ki- buna baxa bilərəm. Siz deyirsiniz ki, mən heç kəsi heç kəsdən ayırmaq istəmirəm. Onda gəlin belə danışaq. Azərbaycanda mənim kimi istər iş görməyi olsun, istər düşüncəsi olsun, istər kontaktı olsun, istər texniki məlumat olsun, istər danışıq qabiliyyəti olsun, nə qədər insan var? Az azdır. Az nə qədərdir, rəqəm deyin də. Yox, mən deyim. Məsəl üçün 5, 10, 20, 35, 40, 55, 100 nə qədər olar? 200. Yəni ümumi əgər Azərbaycanı Bütün götürsək, Azərbaycanı götürün. nə olsun bir maksimum bir 100 nəfər də. 100 nəfər maksimum olsun. Hə. 10 milyonun içində 100 nəfər. Bəs deyirsiniz hamımız eyniyik. Allah bizi eyni yaratmayıb. Allah bizi eyni yaratmır. Allah bizi yaradanda müəyyən özəlliklərlə yaradır.